Satışa yeni həyət evləri çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 2 sotdan inşa olunub, 2 mərtəbə 4 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Həyətə girişdə sol tərəfdə besetkadan inşa olunub. Sağ tərəfdən evin arxa hissəsinə keçid mümkündür. Evin yanında 2 dənə də altı qaraj ev var. Qohum ailələr üçün uyğundur. Sənəd də həm evin, həm torpağın kupçasıdır. Yerləşmə yeri Zabrat Maşdağa yolunun sağ tərəfidir. Maşdağa qəsəbəsinin giriş hissəsidir. Həyətə də bir maşın rahatlıqla daxil olur. 2 mərtəbə 4 otaqdan ibarətdir. Mərtəbə arası da monolit betondur. Yer istipoldur. Dəhliz. Sağda qonaq otağı. Pəncərəsi həyətə baxır. Mətbəx. Dəhlizin sonunda sağda hamam və sanitar qovşaq. İkisi birlikdə. İkinci mərtəbənin dəhlizi, hamam və sanitar qovşağı. Solda bir yataq otağı. Və bu hissəni də qardırob eləmək olar. İkinci otaq və üçüncü otaq. Qiymət 125 min manat, yerləşmə yeri Zabrat Maşdağa yolunun sağ tərəfi, Maşdağa qəsəbəsinin giriş hissəsidir. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.